Bakı Avropa Liseyində bugün birincilərin ən əziz bayramıdır adlı tədbir keçirilib. Öncə məktəblilər dövlət himni səsləndirib. Məktəbin direktoru Zülfiyə Veysova birinciləri tədris ilinin başa çatması münasibəti ilə təbrik edib. Qeyd olunub ki, bugün artıq birinci sinfi bitirən uşaqlar sərbəst yazıb oxuya bilirlər. Onlar yaxşı təhsil almaqla gələcəkdə dövlətimizə, xalqımıza layiq övlad olacaqlar. Hər bir şagird dərslərinə məsuliyyətli yanaşmaqla həm valideynlərini, həm də müəllimlərini sevindirir. Birincilərə növbəti tədris ilində uğurlar arzu edilib. Daha sonra məktəblərin ifasında vətənpərvərlik ruhunda mahnılar səsləndirilib. Həmçinin uşaqlar bir-birindən maraqlı səhnəciklər nümayiş etdirib. Sonda birinci sinfi bitirməkləri münasibəti ilə uşaqlara diplomlar təqdim olunub.